İlahi, demək istəyirəm, Samvuzun adına ki, ilahi bizi bağışla. Başqa bir şey demirəm. Demək istəyirəm ki, sadəcə bizi bağışla. Bizi bağışla. Biz günah eləmişik, öz ünvanıma deyirəm ki, qələt edib günah eləmişəm mən. Özün də bilirsən ki, biz günahkarıq. Amma istəmirik də biz cəhənnəmə getmək. Biz Hüseynin olmadığı yerdə qalmaq istəmirik. Peyğəmbərin olmadığı yerdə qalmaq istəmirik. Bunu mən özümdən demirəm, amma bu duanı əleyhissalam Kumeyl duasında eləyir. Deyir ki, məni dostlarımın məclisindən ayıracaqsan. Eşidəcəm ki, orada məclis var Allah qatında, Peyğəmbər, İmam Hüseyin, Həzrət Əli, Allahın dostları oradadır, o məclisdədir. Mən də qalmışam cəhənnəmin içində. Deyir, mən onlardan ayıracaqsan. Məni düşmənlərimlə bir yerdə qərar verəcəksən. Mənim dediyim hamısı Həzrət Əlinin sözləri idi. Mən dünyada eşidəndə ki, bir yerdə Hüseyin məclisi var, ora getməyəndə ürəyim darıxırdı. Mən dünyada eşidəndə ki, Aşura günüdür, necə ola bilər? Aşura günü ola bilər adam getməsin, İmam Hüseyin məclisi. Mən gedirəm istirahətə, filan yerə dincəlməyə. Mən dünyada sənin adın olan məclisdən qıraqda qala bilmirdim. Hüseyin, necə ola bilər ki, cənnətdə sənin məclisindən həmişəlik məhrum olun?